Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu Publikas saytına müsahibə verib. Rauf Arifoğlu müsahibəsi cəmiyyət arasında geniş müzakirələrə səbəb olub. Arifoğlu müsahibəsində bildirib, biz illərlə Heydər Əliyevi çox agresiv şəkildə tənqid etmişik. O isə bizə dözümlü münasibət göstərirdi. Heydər Əliyevin dövrü tənqidçi medianın və yazarların ulduz çağı olub. Elə müxalifətin də. O qədər miqyaslı siyasətçi idi ki, kimsəni və demokratiyanı özünə təhlükə görmürdü. Düzü indi baxanda görürəm ki, biz Heydər Əliyevə qarşı xeyli haqsızlıq eləmişik. Hesab edirəm ki, onunla dost olub işləmək lazım idi. Nəinki müxalifət düşərgəsinin tənbəl və uğursuz liderləri adından bütün riski üzərinə alıb onunla vuruşmaq.